Ümumiyyətlə, mən səliyə gəlmiş, xoşluğa gəlmişdə. Bəli, mən ilk öncə sizi də salamlayıram. Çox sağ olun. Mən Xitayəli Azərbaycan Rəssamlar İttifaqının üzvü, eyni zamanda Azərbaycan Rəssamlar İttifaqının üzvüyəm. Mən bu Xətai Sənət Mərkəzində tez-tez dəvət eləsələr doyuram, dəvət eləsələr doyuram. Mənim sənətimlə bağlı olduğu üçün müntəzəm iştirak edirəm. Mən olaraq ki, burada sərgilər silsilə şəkildə olur. Tez-tez sərgilər keçirilir, mövzular da müxtəlif, maraqlı mövzular. Əsasən, mövzuların çox hissəsini milli vətənpərvərlik mövzuları təşkil edir. Burada da bir şirinlik yaradır. İnsanları daha da cəlb edir. Milli vətənpərvərlik mövzusu bizim tariximizlə bağlı mövzular və s. Sərgiyə bir az öncə mən gəldim, daxil oldum. Bir-iki ətraflı şəkildə iki dəfə baxmışam sərgiyə. İşlərə, indi yenə baxacaq, təəssürat yaranır buna baxacaq. Təəssüratı çox gözəldir. Mən özüm rəssamlığın qolları qrafikadır, rəngkarlığındır, white-qadır, qabiləndir, xalçasılıqdır. Bu qrafika bölməsi, qrafika qolu çox maraqlıdır. Qrafika sənəti belədir ki, qrafika sənəti rəssamda cəsarətlik. Cəsarətli sənət kimi sənətlər. Çünki orada bu işə tam hazır olmalısan ki, beynində, ürəyində, qəlbində hazır olmasan ki, onu sıraz, köşürdə biraz, qrafika biraz çətin mövzudur. Eyni zamanda həm də gələr biraz realist olmasın, realizm rəssam olmasan ki, çünki realizm rəssam olandan sonra qrafika keçmək asandır. Sərgiyə baxdım, təəssüratım yaxşıdır, gözəldir. Elə tanınmış rəssamların da əsərləri var. Gənc rəssamların işləri təqdirə layiqdir, həqiqətən. Maraqlı işlər çoxdur. Biraz zəif işlər də var, amma maraqlı işlər çoxdur. Məşəkdir. Hətta o rəssamların özlərində də mənə yaxınlaşıblar. Öz fikirlərin mənə deyiblər və mənim təsiratımı bilmək istəyirlər. Mən onları öz bildiyim qədər başa saldım, göstəriş verdim. Yəni, maraqlı işlər var, özü maraqlısı, dəyərlisi odur ki, onlarda zəhmət keçdir, sevirlər sənə. Çox gözəl təsir yarandır, qrafika sərgisi. Həm də bu qrafika sərgisi belədir ki, ta qrafikada qalmışlar. Əvvəllər məsələsi, ümumi sərgiyə olurdu, bir bölməsi, biri səsini təşkil edirdi, qrafik işləri. Amma bu sırf qrafika sərgisi. Burada profesional rəssamların işləri var. Bəli, profesional rəssamların işləri var. Arif üçün belə Arif müəllimin işi. O işlə oradan tərkiz ayırdı. Burada birinci yeri almış iş Əbülfəz Fərəzoğludur. Mən ilə tələbə yoldaşımız, eyni vaxtda qalmışam. İstanbulda yaşayır, Azərbaycanın əlaqəsi var, tez-tez gəlmir. Çox maraqlı işdir, özəl işdir. Birinci yerə layiq görür, bir həqiqətən də birinci yerə layiq. Ay, mənim öz sərgisində biz olduq. Orada onun güclü işlər var. İndi də eyni hal-hazırda doğrudan onun işləri nümayiş oldu. Çəkiş yarışlarında. Çəkiş yarışlarında. Gözəl, bu kəsərsin. Ha, sonra. Görüşəsin. Buyurunsun, sonraki suallar. Ondan başqasın. Mən nə deyə bilərəm, mən xoşuma gəlir sərgi, yüksək səviyyədə. Qaranlıq işlər də var, rəngli işlər də var. Rəngli işlər də var. Onların içində asla xoşuma gəlir. Onların içində gənc rəssamların bir neçə rəngli əsrləri var, onlarla bəyəndir. İndi adları sadəcə deyə bilmərəm. Yanına qalmadır, mən əsasən işlərə baxmam, müəllimlərinə baxmam. O yarım qoldur ki, gənc rəssamlar işləri olduğu üçün onu mən görəm. Çox təşəkkürlə bildirirəm. Çox sağ olun. Xoşdur. Çox sağ olun. Sizə də vurguladım. Çox sağ olun.